Bu kitapta da yaxşı karikaturalar, smile'lar var, doldurublar. Amma bu hidroliz bölməsi ümumiyyətlə bizim müəllimlərin başa düşmədiyi bir bölmədir ki, hamısı demək olar ki, səhv izah eləyir. Hətta bunu Dimin kitabı düz yazsa da bir çox müəllim bu cür izah eləyir və yaxşı, kimsə səhv eləyir, eybi yox. Amma sən kitab yazacaq qədər özünü ağıllı görürsənsə, mən Dimin kitabından daha üstün kitab yazacağım deyib kitab yazırsansa, sən səhv eləməli deyilsən. Əgər eləyirsənsə, deməli, bilmədiyini bilməyən bir şəxs olursan. Hidroliz yazır ki, məsəl üçün, duzlarda zəifə görə hidroliz eləyir. Zəifə görə yox. Bax, mən heç kimyadan başı çıxmayan adama belə bunu izah eləyə bilərəm. Baxın, bu qüvvətli əsasdır. Qüvvətli əsasdan geriyə qalan hissə natrium müsbət. Olur turşu, yəni biri varlıdır, pulu var, varlıdır. Bunun adı varlı olmuş ki, puluna görə varlı deyirlər. Bunun pulu qutarandan sonra ona yenə varlı deməyəcək ki, pulu olanda varlıdırsa, pulu yoxdursa bu kasıbdır. İndi bu OH-u var, natrium müsbətin OH-u var, natrium OH birlikdə əsas adlanır. Bu əsas OH-u verəndən sonra bunun geriyə qalan hissəsi artıq turşudur. Və əsası güclü olanın turşusu zəif olur. Yəni bu əsas güclüdürsə, əlindəki OH-un hamısını verir ki, güclüdür. Yəni 100% demək olar ki, 100% nisbətdə bu o əlindəki OH-u verir tamamilə. Demək ki, bunun təzədən gedib sudan OH almaq kimi bir gücü yoxdur. Olsaydı zaten verməzdi. Deməli, bu çox zəif turşudur. Eyni ilə də H-xlor güclü turşudur. Geriyə qalan xlor mənfi, bəli, əsasdır. Yəni, bunları mən dedim. İndi bir başa çıxmayanlar əgər izləyirsə, deyəcək ki, burada nə var? Amma əminəm ki, bizim Azərbaycan Respublikasının bir çox müəllim və şagirdi şok olub ki, axı bu turşuydu. Çünki 30 ildir buna natrium OH əsasdır, natrium müsbətə əsas deyiblər. H-xlor turşudur, xlor mənfiyə turşu deyiblər. Məsələn, natrium xlor xörək duzudur. Bunu yeyib niyə ölmürük? Deyirlər ki, bunun hidrolizindən güclü natrium OH və H-xlor əmələ gəlir deyə kəskin reaksiya gedir və geriyə qalır duz, natrium xlor kimi olur. Xeyr, bu ikisi də çox zəif turşu və çox zəif əsasdan əmələ gəlir deyə biz natrium xloru yeyəndə o bizim bədənimizdə su ilə hidroliz edib turşu və əsas əmələ gətirib bizi öldürmür. Yəni ikisi də zəifdir. Sonra deyirlər, ikisi də yuxarıda dediyim kimi qüvvətli əsası buna da natrium müsbətə əsas deyib, özü də qüvvətli əsas. Və H-xlora qüvvətli turşu dediyi üçün xlor mənfiyə də qüvvətli turşu deyib, İkisinə də qüvvətli deyir, hidroliz eləməz. Baxın, qüvvətli smile-ını da qoyub ora, amma səhvdir, zəif hidroliz eləməz. Zəif qüvvətli nədir? Heç bunu bilmirlər nədir. Zəif qüvvətli odur ki, reaksiya qabiliyyəti olan, yəni aktiv ion olur qüvvətli, passiv, yəni reaksiya qabiliyyəti olmayan, reaksiya girməyə meyilli olmayan ion da olur zəif. Yəni zəifi prosta bax belə başa düşürlər. Zəif və qüvvətlini bizim kimyaçılar bax tam elə karikaturu düz çəkib. Xeyr, bu deyil zəif qüvvətli. Reaksiya girmə qabiliyyəti və reaksiya girməmə. Yəni reaksiya girməyə meyilli olan, meyilli olmayan. İndi bunu deyəndə hər kəs başa düşəcək məncə. Əgər biz zəif deyirəmsə, yəni reaksiya qabiliyyəti yoxdursa, bu necə zəifə görə hidroliz eləyər? Bütün müəllimlər deyir ki, hətta birinə deyirdim, az qalırdı məndən, yəni dünyanın dağıdakı, yox e, sən niyə deyirsən zəifə görə, zəif tərəf, sən səhv deyirsən, bu qüvvətliyə görə olur. Daha doğrusu, buradakı, daha mən qüvvətli deyirdim, o deyirdi ki, xeyir zəifə görə olur. Qüvvətli əsas, bu qüvvətlini indi başa düşdük. Reaksiya qabiliyyəti olan, reaksiya qabiliyyəti güclü olan bir maddə hidroliz eləyər. Yəni ion daha doğrusu. İndi heç kəs daha zəifə görə hidroliz eləyir deməz. Çünki zəif nədir? Reaksiya girməyə meyilli olmayan. Reaksiya girməyə meyilli olmayan necə
hidroliz eləsin. Zəif-zəif deyir, hidroliz eləyir. Xeyr, qüvvətli-qüvvətli. Eyni ilə, məsələn, natrium 2S-i yazıram. Burada deyir ki, elə bu söhbət idi. Deyir ki, sən niyə görə deyirsən? Qüvvətliyə görə hidroliz olur. Axı, zəifə görə olur. Çünki bunu zəif turşu bilir. Bunu da qüvvətli əsas. Xeyr, bu zəif turşudur. Bu qüvvətli əsas. Bəli. Şok olmaq lazım deyil. 30 ildir səhv öyrənirik. Və 30 illik səhvi mən burada düzəldirəmsə, yenə də qılıncınızı çəkib gəlməyin üstümə. O, bəzi müəllimlər olur, paxıllıqdan mən görmədiyim, sən niyə gördün filan. Lazım deyil. Əksinə, yəni ya təşəkkür eləmək lazımdır, ya da susmaq lazımdır. Yəni dilin çönmürsə ona susmaq lazımdır. Bunu öyrənəndən sonra əziz müəllif, deyərsən ki, mən bir çoxunu da səhvini tutanda deyir ki, mən uşaq başa düşsün deyə belə eləmişəm. Uşaq başa düşsün deyə belə eləmisənsə, dimin düz yazdığı şeyi sən necə səhv yaza bilərsən? Bəzilərdə deyir ki, dim belə yazır. Bu dimin kitabıdır. Bax, bu hissə dövlətin şagirdləri yazdığı kitabdır və burada düzgün izah eləyir. Qüvvətli turşu qüvvətli əsasdan əmələ gələn duzlar deyir, hidroliz etmir. Baxın, natrium xlorun ionlaşdırıb natrium müsbət və xlor mənfiyə güclü zəif demir. Bu belə izah eləmir deyə də bir çoxu çaşır onsuz. Natrium OH, H xlora deyir. Deyir, qüvvətli əsas və qüvvətli turşudan əmələ gələn duz. Dövlət düz dedi. Bunu artıq səhvdir deyə bilmərik. Cümləsində səhvdir deyə bilmərik. Yarımçıq izah elədi, az izah elədi. Kaş ki, buranı da deyərdi, bizim müəllimlər neçə il bundan qabaq başa düşərdi filan deyə bilərik. İndi müəllim də biraz araşdırsın da. Amma ən azından oxuduğunu düz başa düş. Yəni bu kitab, bu yazılan kitab Türkiyə kitablarından və dimdən köçürülmədir və biraz da müəllim özündən qoymaq istəyib, özündən qoyanda da səhv yazıbdır. Yəni bunu heç olmasa düzgün köçürməyi bacarın. Bu hissələr hamısı, baxın, səhvdir. Bu, bayaq dediyim şəxsdir ki, altın corab ödülləri müəllimlər 300 manat vererek kimya ilin ən peşəkar müəllimi. Özü özün seçib. Bu harda seçildi? Kim bunu seçdi? Hansı imtahanla seçdilər? Burada indi suallardan belə qoymuşam bura. Bir çox müəllimin. Bayaq dedim, riyaziyyatdır. Kimya bizdə yoxdur. Məsəl üçün burada 25%-lə A faiz dəyişib. Nə bilim, orbital sahib B moldur. Bu A-nı tapan, bu B-ni tapan, B minus A-nı tapamayacaq ki. Yəni, sən nə soruşursan yəni? Burada B çıx 10 bərabərdə A-nı soruşur. Yəni, B-ni tapan, sən niyə bir də oradan 10 çıxıb A-nı soruşursan? A-nın faizi. Bax, faiz nisbət tənasübdür. A plus 3 moldur. Yəni, A-nı tapan, enantin quruluşundan A-nı tapan üstünə 3 gələnməyəcək, yoxsa ondan 3 çıxanmayacaq. Bu primitiv 7-ci sinif uşaq ağlı. Bax, sanki bunlar, özdə bir çox sual da burada səhvdir. Bu ağılda insanlardır. Gəlirik bura. Burada hələ deyir ki, yenə duza zəif tərəf mis. Əksinə, qüvvətli tərəf misdir. İkincisi də ki, mis. Duzun içində mis yoxdur, mis ionu var. Yəni, uşaqca yazılmış məlumatlar. Səhv. Bəs testdə necə olur ki, bunların uşaqları düzgün cavab yaza bilir? Bunu da göstərim. Məsələn, mən deyirəm ki, uşağa natrium 2S və təbii ki, bunu düzgün izah eləyəndə o uşaq heç vaxt səhv yazmır. Natrium müsbət, kükürd 2 mənfi. Məsələn, bunlar deyir ki, qüvvətli əsas, zəif turşu, zəifə görə hidroliz elədi, kationa görə hidroliz elədi, qüvvətli əsasa görə mühit əsası oldu. Biz deyirik ki, zəif turşu, qüvvətli əsas, yenə mühit eyni cavab oldu. Yenə biz qüvvətliyə görə hidroliz eləyir deyirik, anyona görə yenə eyni cavabı vermiş olduq. Sadəcə nəticə nə oldu? Bunları öyrənən Azərbaycanın uşaqları əzbərlədi, səhvi öyrənib deyə bunlardan alim olmur. 30 ildir necə içimizdən alim çıxmır. Bax, primitiv misalından göstərim. Çünki öyrəndikləri səhvdir. Doğrunu öyrənən uşağın isə gələcəyi parlaq olur. Təbii ki, doğrunu öyrənən uşaqların sayı 10 nəfər, 20 nəfərlə və yaxud 100 nəfər deyək maksimum. Amma 10 minlərlə uşaq da səhv öyrənir.
Təbii ki, alim o 100 nəfərin içindən yox, 10 minin içindən çıxma ehtimalı daha böyükdür. Gələk bu hissələrə. Məsələn, Türkiyə kitablarından köçürülmə dedim. Bunu sadəcə sizə göstərmək üçün qoymuşam. Bir problem yoxdur əslində. Kimya can qurtarır. Heç tərcümə də eləmir. Yəni bizim ləhcədə, Azərbaycan türkçəsində deyilir ki, kimya həyatı xilas eləyir ki, ya da kimya həyat qurtarır. Amma burada can qurtarır. Biz can demirik həyata. Yox, belə də yazılır. Yəni mən göstərmək istədim ki, burada yazılan məlumatlar müəllifin öz beyin məhsulu deyil. Bir çoxu köçürülmədir, beyin məhsulu da səhvdir. Gəldik hidrogen rabitəsinə. Hidrogen rabitəsi Dimin kitabında da yenə indi Təhsil Nazirliyinin şagirdlər üçün yazdığı kitabda da bu cür verilib, səhv verilib. Amma indi sən birə-bir niyə köçürürsən? Üstünün yazacaqsansa, kitab yazmalısan da yenə deyirəm. Məsələn, deyir, bir molekulun hidrogeni ilə digər molekulun yaxud da eyni molekulun indi fonu arasında. Ala bir molekulun hidrogeni, məsələn, metanın hidrogeni ilə fon arasında hidrogen rabitəsi yaranır, yox. Yəni burada deyir ki, kitabda, o biri dövlətin kitabında da, ya mən tərifi səhv dedim, ay bala, dur altdakıları əzbərlə. Halbuki tərifi düz desə, altdakılara izah yoxdur. Bunları da növbəti nəşrdə düzəldərsən, sonra deyərsən ki, elə hamısını özüm elədim. Ekvivalent nöqtə filan burada titrləmədən, yəni Dimin kitabında olmayan şeylərdən yazıbdır. Amma natamam yazıb. Çünki bu qrafik hər duza, hər turşuya və ya əsasa aid edilmir. Burada şərtlər var. Ya yazırsansa hamısını yaz, ya da ən azından bunu yazırsansa yaz ki, bu nəyə aiddir. Yəni çünki uşaq görür, elə bilir bəlkə hər şeyə bu gedir. Hər şeyə belə olur. Məsələn, burada tam neytrallaşdırma olmalıdır. İndi bu kiçik səhv kimi görünür bəzilərinə. Mən heç bu kiçik kimi görünən səhvlərin bir çoxuna toxunmuram bu kitabda. Amma əslində böyük səhvdir. Yəni neytrallaşma pH 7 olacağını düşünür. Neytrallaşma əksinə o demək deyil. Hibridləşmə barəsində də açıq aydın izah yoxdur. Yəni kitab izahıdır və nümunə üçün belə bir şəkillər çəkiblər. Və bu şəklin hibridləşmənin izahı ilə heç bir əlaqəsi yoxdur. Yəni SP ilə nəsə eləyib belə bir hibrid orbital əmələ gətirmir. Yəni bu şəklin kimyadakı hibridləşmənin izahı ilə əlaqəsi uzaqdan yaxından yoxdur. Əvvəlki fəlsəfə doktorunun kitabında da bu tərif, bu KH səhv izah olunmuşdu. Burada da səhv izah olunur. Və öncəliklə biz doymuş məhlul burada izah olunmalıdır. Ondan sonra KH-a girməlidir. Bunun səhvinin qaynağı da yenə Nazirliyin kitabıdır. Hansı ki, yenə kitab düz yazıbdır, amma Dimin test toplusunda orada 100 qram suda heç su adı bəzən çox vaxt çəkmir. 80 qram X maddəsi həll olub, doymuş məhlul əmələ gəlib də KH-ı tap deyir. Test 80-i bölürlər 100-ə, vururlar 1000-ə. Beyin artıq nə əzbərlədi buranın? Məxrəcin M olduğunu əzbərlədi. Bu 1000-in niyə var olduğunu heç kim sorğulamır. Buna görə bu adam da bu məxrəci M bilir. İndi burada deyəcək ki, mən M su yazmışam, düz yazmışam. M su yazıla bilər. M su yazmazdan öncə sən düsturun doğru variantını verməlisən. M həll olan bölünsün, V həll edici. Və buranın 1000 olması niyə olur? Məsələn, bura millilitr olarsa buranı 1000 yazırıq. Yəni bir düsturda 1000 yazılmamalıdır əslində. Vahidi çevirmək lazım olanda uşaq onu özü eləməlidir. Yenə bunu manqurt kimi əzbərlətdiriblər. Bu mini bura yazıblar. Və tərifi də səhv verib. 1000 mililitr həllədicidə həll olan maddənin həll ola bilən, məsələn, şəkər suda 1 qramı da həll ola bilir, 10 qramı da, 100 qramı da. Burada həll ola bilən qramlarla miqdarı yox. Həll ola bilən maksimum miqdarına, qramlarla miqdarına həll olma əmsalı deyilir. Və vahidi qram bölək litr verib, amma M yazıb. Əgər sən bu məlumatı vermirsənsə və deyirsən ki, mənim kitabım daha üstündür, bu uşaq bunu oxuyursa, buranı M su görür, demək düşünür ki, bura M spirt olar, M benzol olar, hansı ki, elə sən də bunu belə bilirsən, amma elə deyil. Təbii ki, boynuna qoymaq olmaz. Buralarda nəsə, daha ümumi baxmıram. Məsələn, bura gəlib yazıb qazların 1 molunun normal şəraitdə həcminə mollar həcm deyilir.
bir molunun normal şəraitdəki həcminə yox. Məsələn, adi şəraitdəki həcminə nə deyirlər? Yaxşı. Qazların bir molunun adi şəraitdəki həcmi nədir? Bu şərait nəyə yazılıb burada? Qazların bir molunun həcmində molyar həcm deyilir. Və salam. Və molyar həcm 22.4 litr olacaq deyə bir şey yoxdur. Normal şəraitdə qaz 22.4 litr olur. Ümumiyyətlə, bu qaz məsələlərini də bizim kimya müəllimləri bilmədi. Yəni, uzun illərdir problem olaraq qalır. Çünki aşağı sinifdə onları öyrənməyə əvəzinə axmaq-axmaq şeylər öyrənirlər. Gəldik bura. Məsələn, AKV vuraq ENA, ENA-nı açıb, AKV-lər gedib. AKV qram vahidi olan kəmiyyətlərdir. Əgər qramlar bir-birini aparırsa, sən necə qram almışsan? Əvvəlki kitabdakı səhvlər eyni ilə davam eləyir. Ondan sonra burada mol molekul çevrilməsi verib. Mol necə molekula çevrilə bilər? Molekul və ya atom bunlar var olan bir şeylərdir. Mol isə bir kəmiyyətdir. Və sən bunlar bir-birinə necə çevrilə bilər? Məsələn, elə bir yazıb ki, 1 metr məsələn, alma çevrilməsi. 1 metrdən almaya, almadan 1 metrə. Belə bir çevrilmə yoxdur axı. İndi deyəcəksən, mən bunu nəzərdə tutmuşdum. Nəzərdə tutmuşsansa yaz da, uşaq ovucun iyiləsin burada. Kimyəvi reaksiyaların sürətində bu S məsələsinə gəldim. S məsələsi deyir, toxunma səthinin sahəsinə aiddir. Yəni, maddənin xırdalanma dərəcəsi artanda sürət artır. Hansı ki, bunu burada da deyir ki, reaksiyanın sürəti maddənin qatılığı səthin sahəsi ilə düz mütənasibdir. Yəni, VS ilə düz mütənasibdirsə, burada niyə tərs mütənasibdir? Bura yazdığı nə, toxunma səthinin sahəsidir mi gerçəkdən? Heç sual yaranmayıb mı beynində? Mən nə yazdım? Yəni, sən yuxarıda izah edirsən, burada xırdalanma dərəcəsi artır. Məsələn, YouTube-da bu sualı da atmışdılar mənə. Oleum məsələləri. Hər kəs bir oleum məsələləri paylaşır. Da, oleum SO üçün o sulfatdakı kütlə payıdır. Bunu nə şişirdiklər bilmirəm. Və bu sual səhv sualdır. Bunun haqqında başqa vaxt danışar, amma belə ümumi deyim. Yəni, burada sualı həll edib 1 mol sulfata görə. Amma bu H2SO4 vuraq NSO3 indi şərti olaraq oleumun formulu verilib. O demək deyil ki, 0.5 mol H2SO4-ün içərisində həll olan, məsələn, 100.5 mol SO3 oleum deyil. Belə bir şey yoxdur axı. Oleumun hər cür sulfatın istənilən miqdarında SO3 orada həll ola bilər və o oleumdur. Və buradakı oleum sulfatın kütləsini sən nə bilirsən nədir? Oradakı SO3-ünlə geri qalan su nə qədər reaksiyaya girəcək? Yəni, burada sonsuz cavayda cavab var, sual səhvdir. Şah dediyi metallar şah deyil. Qəşək karikaturası var, amma elm təəssüf.